Azərbaycan dövləti indiyə qədər işğaldan azad olmuş ərazilərdə bərpa quruculuq işlərinə təxminən 9 milyard manat vəsait ayırıb. Bu barədə Azərbaycanın işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramına həsr olmuş tədbirdə məlumat verilib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Füsal Qasımlı bildirib ki, böyük qayıdış dövlət proqramının 6 əsas prioriteti müəyyənləşdirilib. Bunlardan biri işğaldan azad edilmiş ərazilərə böyük qayıdışın tezliklə təmin edilməsidir. Artıq iqtisadi ekonometrik olarak sübut olunmuş bir büyük kardeşin esas belediyeki. Böyük Qayıdış Dövlət Proqramının hayata geçirilmesinde ilk növbədə ərazilərin minalardan təmizlənməsi, təhlükəsiz həyatın təmin olunması hayata geçiriləcəkdir. 200-ə qədər ümum təhsil və məktəbə qədər təhsil müəssisəsinin planlaşdırılması və tikilməsi nəzərdə tutulur. Eyni zamanda xarici universitetlərinin yerli filialının və deməli Azərbaycan universitetlərinin yerli filiallarının yaradılması nəzərdə tutulur. 2022-26 proqramı çərçivəsində 35 mindən çox fərdi mənzilin istifadəyə verilməsi nəzərdə tutulur. Yeni proqram çərçivəsində təxminən 20 milyard manata qədər vəsaitin xərclənməsi nəzərdə tutulur.